MİSA'da Sosial İnkişafa Yardım İctimai Birliği Ramazana 2 gün kalmış. Ramazan ayı rahmet ayı. Maşallah. Yeni nesil. Ha maşallah. Ha görün ne kadar uşaqlar maşallah. Bakın yeni nesil. Yeni müminler. Elhamdülillah büyürler. Bu ise bizim namaz otağımızdır. Hoş geldin Ramazan. Burada Arap dili kursu, İngiliz dili kursu var, kompüter dili kursu. Bədi tikmə sənəti kursu, toxuculuq. Müqabilə, Qədir gecəsi, etiqaf, sahur, iftar, təravih, Ramazan. Yaxşı. Mən çıxmışam. Qayda basmaları yerə atmışam.